çinin müşrik kişiler Allah'a iman gətirməyənə qədər mömin qadınları arvaqlığa verməyin. Əlbəttə, Allah'a iman gətirən bir kölə camalına məhdun olduğunuz müşrik bir kişidən daha xeyirlidir. Onlar sizi cəhənnəmə çağırdıqları halda Allah sizi öz izni ilə cənnətə mətfirətə çağırır. Nə yaxşı düşünüb ibrət almaları üçün insanlara hökmlərini aydınlaşdırır. Sizdən heç bayırsında sual edənlərə söylə. Heç əziyyətli bir haldır. Heç zamanı qadınlardan kənar olun. Təmizlənmiyənə qədər onlarla yaxınlıq etməyin. Təmizləndikdən sonra isə Allahın sizə əmr etdiyi yerdən onlara yaxınlaşın. Allah tövbə edənləri, paç olanları sevar. Qadınlarınız sizin tarlanızdır. İstədiyiniz vaxtda öz tarlanıza gəlin. Özünüz üçün qavaqçadan yaxşı əməllər hazırlayın. Allahdan qorxun və onun huzuruna gedəcəyinizi bilin. İman gətirənlərə müjdə ver. Yaxşılıq etmək, pis əməllərdən çəkinmək və insanlar arasında sülh yaratmaq barəsindəki andlarınıza Allahı hədəf etməyin. Allah eşidəndir, biləndir. Allah bilmədən işlənmiş andlara görə sizi cəzalandırmaz, lakin qələbələrinizin kəsb etdiyi şeylərə görə sizi cəzalandıracaqdır. Allah bağışlayandır, həlimdir. Övrlərlərinə yaxınlaşmamağı and içən kimsələr üçün 4 ay gözləmə müddəti vardır. Əgər bu müddət daxilində antlarından dönsələr, Allah bağışlayandır, rəhmdandır. Əgər talaq vermək istəsələr, şübhəsiz ki, Allah eşidəndir, biləndir. Boşanan qadınlar 3 dəfə gözləməlidirlər. Əgər Allah'a və qiyamət gününə inanıblarsa, Allahın onların bətnlərində yaratdığını gizlətmək onlara halal olmaz. Ərilləri barışmaq istərlərsə, onları geri almağa daha çox haqlıdırlar. Kişilərin qadınlar üzərində şəriətə görə hüquqları olduğu kimi, qadınların da onlar üzərində hüquqları vardır. Ancaq kişilər onlardan bir dərəcə üstündürər. Allah yenilmaz qüvvət, hikmət sahibidir. Talaq vermə 2 dəfə mümkündür. Ondan sonra yaxşı dolanmad, ya da xoşluqla ayrılmaq gərəkdir. Ey kişilər, onlara verdiyinizdən bir şey tələb etməniz sizə halal olmaz. Bu yalnız kişi ilə qadının Allahın haqqında çökmülərini yerinə yetirə bilməyəcəklərindən qorxduqları zaman mümkündür. Ey şəriət hakimləri, əgər onların Allahın hökmlərini yerinə yetirməyəcəklərindən siz də qorxsanız, arvadın ərinə bir şey verməsində heç bir üçüncün günah yoxdur. Bunlar Allahın hədləridir. Onlardan kənara çıxmayın. Allahın hədlərindən kənara çıxanlar əlbəttə zalımlardır. Əgər kişi övrlətini yenə də 3-cü dəfə boşarsa, o zaman qadın Başqa bir ərə getməmiş ona halal olmaz. İkinci ərə onu boşadıqdan sonra Allahın hədlərinə riayət edəcəklərinə inamları olduğu təqdirdə təkrar ərlənməsində günah yoxdur. Bunlar anlayan bir qövmdürsün. Allahın bəyan etdiyi hədlərdir. Qadınlarınızı boşadığınız və onların gözləmə müddəti başa çatdığı zaman onları ya xoşluqla saxlayın ya da xoşluqla buraxın. Zərər vermək məqsədi ilə hüquqlarına təcavüz edin. Onları saxlamayın. Hər kəs bunu etsə, şübhəsiz ki, özünə zülm etmiş olar. Allahın ayələri ilə oynamayın. Allahın sizə verdiyi nemətləri, öyüd nəsihət üçün göndərdiyi kitabı və hikməti xatırlayın. Allahdan qorxun və Allahın həqiqətən hər şeyi bildiyini anlayın. Boşanmış qadınların gözləmə müddətləri bitərkən Aralarında barışıq və yaxşılıqla yaşamğa razılıq olduğu zaman onların təkrar öz ərlərinə nikah edilməsinə mane olmayın. Bu sizin Allaha və axirət gününə inananlarınıza verilən bir nəsihətdir. Bu sizin üçün daha təmiz və daha pakdır. Allah bilir, siz bilməsiniz. Analar uşaqlarını əmizdirmə müddətini tamamlatmaq istəyən atalar üçün tam 2 il əmizdirsinlər. Anaların yeməyi və geyimi öz güvvəsi dairəsində uşağın atasının üzərinə düşür. Heç kəs gücü çatdığından artıq yüklenməz. Nə bir ana nə də bir ata uşağına görə zərər çəkməsin. Bu vəzifə həmin qaydada varisin üzərinə düşür. Əgər ata və ana öz aralarında məsləhətləşib uşağı süddən kəsmək qərarına gəlsələr, ikisinə də heç bir günah olmaz. Əgər siz uşağınızı başqasına emizdirmək istəyirsinizsə, onun zəhmət haqqını müəyyən olunmuş qayda üzrə ödəsəniz Yenə də sizə günah sayılmaz. Allahdan qorxun və bilin ki, Allah həqiqətən sizin nə etdiyinizi görəndir. Sizdən ölenlərin qoyub getdiyi qadınlar 4 ay 10 gün başqa ərə getməyib özlərini gözləməlidir. Bu müddət tamam olduqda artıq onların öz barələrində şəriətə muvafiq şurətdə etdikləri işdən sizə heç bir günah gəlməz. Allah etdiklərinizin hamsından xəbərdardır. Qadınlara elçi göndərmək istəyinizi işarə ilə bildirməkdən və ya belə bir istəyi ürəyinizdə gizlətməkdən sizə heç bir günah gəlməz. Allah sizin onları xatırlayacağınızı bilir, lakin onlarla gizlində vədələşməyin. Onlara şəriətə muvafiq sözlüyin. Gözləmə vaxtları bitməncəyə qədər onlarla nikah etmək fikrində olmayın. Bilin ki, Allah sizin qəlbinizdə olanı bilir. Ondan qorxun. Allahın bağışlayan, halim olduğunu bilin. Yaxınlıq etmədiyiniz və mehrini təyin etmədiyiniz qadınları boşamaq sizə günah sayılmaz. Qəbul olunmuş qayda üzrə, varlı öz imkanı daxilində kasıb da gücü çatdığı qədər yaxşılıq edənlərə layiq şəkildə onlara bir şey versin. Kəbin haqqlarını təyin etmiş olduğunuz qadınları yaxınlıq etmədən əvvəl boşayırsınızsa, təyin olunmuş kəbin haqqının yarısını onlara verməlisiniz. Bununla belə onlar bunu yaxud əlində nikah müqaviləsi olanlar kəbin haqqının hamısını qadınlara bağışlaya bilərlər. Sizin bağışlamağınız müttəqiliyə daha yaxındır. Bir-birinizə yaxşılıq etməyi unutmayın. Şübhəsiz ki, Allah sizin etdiklərinizi görəndir. Namazlara, orta namazlara riayət edin və Allaha itaat üçün ayağa qalxın. Əgər düşməndən və yırtıcı heyvandan qorxsanız, namazınızı piyada gedə-gedə və ya miniq üstə qalın. Həmin olduqdaisa, Allahı bilmədin şeyləri sizə nəcür öyrədibsə, ocuranın sizlərdən vəfat edib özlərindən sonra arvadlarını qoyub gedən şəxslər, həmin qadınlara öz evindən çıxarılmamaq şərti ilə bir il müddətində baxılmasını vəsiyyət etməlidilər. Əgər onlar çıxıb gedərlərsə, o zaman onların qəbul olunmuş qayda üzrə öz məvarələrində görəcəkləri işlər üçün siz günahkar deyilsiniz. Allah yenilməz qüvvət, hikmət sahibidir. Boşanan qadınları qəbul olunmuş tərzdə faydalandırmaq müttəqilərin vəzifəsidir. Allah sizə öz ayələrini bu qaydada anlaştırır ki, düşünüb anlayasınız. Minlərlə adamın ölüm qorxusu ilə öz yurtlarını tərk edib getdiklərini görmədinmi? Allah onlara ölün dedi və sonra da diriltti. Həqiqətən Allah insanlara lütf edəndir. Lakin insanların bir çoxu şükür etməzlər. Allah yolunda vuruşun və bilin ki, Allah eşidəndir, biləndir. Allah yolunda yaxşı borc verən kimdir ki, onun mükafatını qat-qat artırsın. Allah kimisini sıxıntıya salar, kimisinin də ürəyini açar. Siz onun huzuruna qaytarılacaqsınız. Musa'dan sonra bir dəstə İsrail övladının başına gələnləri görmədinmi? Onlar öz peyğəmbərlərinə: "Bizə bir hökmdar göndər ki, Allah yolunda vuruşaq" dedilər. O da Sizə vuruşma əmr olduqda bəlkə vuruşmadınız, söylədi. Onlar cavabında dedilər: "Allah yolunda nə üçün vuruşmayaq ki? Yurdumuzdan çıxarıldıq, övladlarımızdan ayrıldıq. Lakin onlara vuruşmaq vacib olduğu vaxt, içərlərindən az bir kişimi müstesna olmaqla üz çevirdilər. Allah zülm edənləri tanıyır." Peyğəmbərləri onlara dedi: "Allah Talut'u sizə paşah göndərdi. Onlar isə Biz soçumdarlığa daha layiqincam və ona var dövlət verilmədiyi halda o necə bizə padşah ola bilər deyə cavab verdilər. Dedi: "Allah sizdən ötürü onu seçmiş. Elin və bədancə ona üstünlük vermişdir. Allah öz mülkünü istədiyinə verər. Allah genişdir, biləndir." Peyğəmbəri onlara dedi: "Padşahlıq əlaməti sandığın sizə gəlməsidir. Onun içində Rəbbinizdən bir arxayınlıq, rahatlıq Həmçinin Musa və Harun nəslindən qalan şeylər vardır. Onu mələklər gətirəcək. Əgər siz möminsinizsə, onda sizin üçün qəti dəlil vardır. Talut qoşunu ilə ayrıldığı zaman dedi: "Allah sizi bir çay vasitəsi ilə imtahan edəcək. Kim onun suyundan içsə, o məndən deyildir. Kim ondan dadmasa, dadsa da bir ovcundan artıq içməsə, o məndəndir. Lakin onların az bir qismi müstəsna olmaqla, hamısı o sudan içdi." Ova onunla birlikdə olan möminlər çayı içdikdən sonra dedilər: "Bu gün bizim Cəlulutun qoşunu ilə vuruşmağa taqətimiz yoxdur. Allahın rəhmətinə qovuşacaqlarına inananlar isə dedilər. Neçə dəfə olub ki, az bir dəstə Allahın izni ilə çox bir dəstəyə qalib gəlib. Allah səbr edənlərlədir." Onlar Cəlulut əskərləri ilə qarşılaşdıqları zaman dedilər: "Ey Rəbbimiz, bizə bollu səbir və dizimizə qüvvət ver. Bizə kafir qöv müzarində qələbə qazandır." Nəhayət, onlar Allahın izni ilə Cəllutu və qoşununu məğlub etdilər. Davud Cəllutu öldürdü. Allah Davuda həm hökmranlıq, həm də hikmət verdi və ona istədiyini öyrətdi. Əgər Allah insanların bir qismini digər bir qismi ilə dəfn etməsəydi, yer üzü fitnə-fəsada oğulyardı. Lakin Allah bütün arəmlərə qarşı lütfkardır. Bunlar Allahın ayələridir ki, onları sənə doğru-düzgün bildiririk. Sən Həqiqətən göndərilən peyğəmbərlərdənsən.